Çinli'de Azerbaycan Respublikası Adliye Nazırlığı Mahkeme Ekspertiyası Merkezi'nin direktörü Sayın Doktor Fuat Cevadoğlu Türseyler. Hürmetli sefaret, hürmetli konferans iştirakçıları, hanımlar ve canavlar. İlk növbede hüquq elminin müasir problemleri həsr olunmuş konferansın təşkilinə və bu mövqə tribunaldan mənə söz verdiyinizə görə öz minnətdarlığımı bildirirəm. Bugün ölkəmizdə baş verən köklü sosial-iqtisadi dəyişikliklər, iqtisadiyyatın dinamik inkişafı, ölkəmizin dünyaya hər tərəfi inteqrasiyası Azərbaycan elmində qarşısında yeni vəzifələr var. Məlumdur ki, tarixin hər bir elm sahəsinin ictimai dəyəri, onun praktik tətbiq imkanları və faydalı qəmsallığı göçülür. Bu mənada dövlətin mütərəqiq hüquq normaları ilə idarə olunmasında, cəmiyyətdə ədalətli hüquq siyasətinin həyata keçirilməsində, ictimai münasibətlərin tənzimləməsində hüquq elminin çox böyük rolu vardır. Ona görə də ölkəmizin hazırki inkişaf mərhələsində hüquq elminin üzərində dövlət idarəçiliyinin və ictimai münasibətlərin hüquqi tənzimlənməsinin elmi əsaslarına işlənilməsi, demokratik cəmiyyətin inkişaf qanunluqlarının tətbiq və tətbiq edilməsi və s. bu kimi bir vəzifələr düşür. Yeri gəlmişkən, Azərbaycanda hüququn inkişafı istiqamətində Ədliyyə Nazirliyinin fəaliyyətini də qısaca qeyd etmək istəyirəm. Qanunverici aktlarının layihələrin hazırlanması, layihələr üzərində rəylər verilməsi, normativ hüquq aktları və normativ xarakterli aktların hüquqi ekspertizasının, onların dövlət çotunda qeydiyyatının aparılması, hüquq sahələrinə dair elmi tədbiq işlərinin aparılması Ədliyyə Nazirliyinin fəaliyyət istiqamətlərindən bir hissəsini təşkil edir. Təkcə onu qeyd etmək istərdim ki, 2009-cu ildə Ədliyyə Nazirliyi tərəfindən 1300-ə yaxın qanunlara və normativ aktlara rəylər verilmiş, 140-a yaxın qanun layihələri hazırlanmışdır. Vaxtın darlığını və konferansda məndən sonra çıxış edəcək şəxslər olduğunu nəzərə alıb, mən çox qısa şəkildə bugün hüquq elmi qarşısında duran bir neçə problemə diqqətinizi cəlb etmək istəyirəm. Əlbəttə ki, hüquq elminin qarşısında çox böyük vəzifələr durur, bu hamımıza bəllidir. Amma mən bu istiqamətlərdən, bu prioritet istiqamətlərdən yalnız ikisinin üzərində dayanmaq istəyirəm. Çünki bu, hesab edirəm ki, hüquq elminin bazasını təşkil edir. Bu mənada, ümumnəzəri tədqiqatların inkişaf etdirilməsi hesab edirəm ki, hüquq elminin ən prioritet istiqamətlərindən biridir. Bugün hüququn inkişaf qanunluqlarının öyrənilməsi, hüquqi tənzimləmənin aktiv əməli rolunun, onun sosial səmərəliyinin araşdırılması, hüquqin demokratik cəmiyyətin birgəyə şəhər normalarına çevrilməsi formaları dərli, müasir hüquqşansının inkişafının magistral ana fəddini təşkil edir. Hüquqin bu planda aparılacaq ümumnəzəri tədqiqatları 2009-2015-ci illərdə elmin inkişafı üzrə milli strategiyanın müdavilərinin həyata keçirilməsinə xidmət etməkdir. Təsadüfi deyilir ki, həmin strategiyanın məqsədlərindən biri kimi fundamental elmlərcə tədqiqatların genişləndirilməsi müəyyən edilmişdir. İkinci prioritet istiqamət hüquq elminin praktikaya əlaqəsini möhkəmləndirilməsidir. Müasir hüquq elminin ümumi nəzəri istiqamətlərini qeyd etməklə, onun hüququn digər, indiki dövrün xarakteri olan tendensiyasına elmin praktikaya əlaqəsini möhkəmləndirilməsinə diqqəti artırmaq lazımdır. Hüquq elminin hüquq praktikasına real köməyi daha çox hüququn, onun sahələrinin və institutlarının, onların cəmiyyətin həyatındakı rolunun, inkişaf qanunlarının dərk edilməsi və hüquq siyasətinin elmi əsaslarının müəyyən edilməsi yolu ilə baş verməlidir. Bu istiqamətlər üzrə mən çox qısaca dayandım, amma mən bu özümün geniş çıxışımı təqdim edəcəm. Amma bundan yanaşı mən qeyd etmək istəyirəm ki, hüquq elminin inkişafında, bugünkü dövrdə hüquq elminin inkişafında müəyyən çaşmazlıqlar da vardır. Bu mənada mən görkəmli Rusiya alimi, akademik Kudryavtsevin fikirləri ilə razılaşıram ki, Kudryavtsev göstərdi ki,
15 ilde, son 15 ilde bütün dünyada humaniter evler yeni metodları tətbiq etmekle daha modern bir şekil almışlar. Bugün tarihçiler evveler istifadə etmedikleri riyazi metodlardan psixologlar, genetikanın, tibbi aletlerinden istifadə edilir. Lakin hüquq elmində bu iş çok təəssüf ki, diqqətdən kənarda qalıbdır. Əslində, hüquq elmini maraqlandıran başqa ilmiyyənin aletlerinden səmərəli şəkildə istifadə edilməsi problemleri olmalıdır. Etiraf etməliyik ki, hələlik bu tendensiya yalnız kriminalistika və məhkəmə ekspertiz sahəsində aparılan elmi tədqiqatlarda daha qabarıq hiss olunmaqdadır. İndi ədalət mühakiməsi icraatında subyektivənin elmi əsasını təşkil edən kriminalistika və məhkəmə ekspertizasının müasir vəziyyəti və inkişaf perspektivləri haqqında fikirlərimi bölüşdürmək istəyirdim. Və qeyd edim ki, biz bu istiqamətdə 5 prioritet istiqamət müəyyən etmişik. Birincisi, məhkəmə ekspertizasının elmi və nəzəri metodiki bazasının hazırlanması. Ən əvvəl qeyd edim ki, bugün Azərbaycanda hüquq elminin bu sahəsində məşğul olan ixtisaslaşmış yeganə müəssisə Ədliyyə Nazirliyinin məhkəmə ekspertizası mərkəzidir. Və yenə də vaxtın darlığını nəzərə alıb, mən sizin diqqətinizə çox yayındırmaq istəmirəm. Qeyd edeyim ki, Məhkəmə Ekspertizası Mərkəzində son illərdə kifayət qədər əsaslı və fundamental elmi araşdırmalar aparmış və bu araşdırmaların nəticəsi olaraq bizim mərkəzdə son 15 ildə 34 nəfər elmlər namizədi, 4 nəfər isə elmlər doktoru adına o işlər bizim mərkəzdə yetirmiş 80-dən çox tədris metodiki vəsaitlər və monografiyalar dərc etdirilmişdir. Məhkəmə ekspertizasının qarşısında duran ikinci əsas istiqamət Məhkəmə ekspertizasının qanunverici bazasının təkmilləşdirilməsidir. Mən qeyd edim ki, Azərbaycan müstəqillik qazandıqdan sonra və Azərbaycan Respublikasında məhkəmə hüquq islahatları həyata keçirməyə başladıqdan sonra bütün sahələrdə olduğu kimi məhkəmə ekspertizasında hüquqi bazası yaradılmış və təbii ki, cəmiyyət inkişaf etdikcə bu proses davam edəcəkdir. 99-cu ildə Dövlət Məhkəmə Ekspertizası fəaliyyət haqqında Azərbaycan Respublikasının qanunu qəbul edilmiş. Azərbaycan Respublikasının yeni qəbul olunmuş cinayət prosesual, mülki prosesual məcəllələrində məhkəmə ekspertizasının fəaliyyətini tənzim edən normalar daxil edilmişdir. Eyni zamanda Ədliyyə Nazirliyinin inkişafı haqqında ölkə rəhbərliyi tərəfindən imzalanmış və Milli Məclisdən qəbul olunmuş qanun və əsasnamələr də təbii ki, məhkəmə ekspertizasının fəaliyyətində öz müsbət təsirini göstərmişdir. Bugün çox maraqlı bir məqama da mən toxunmaq istərdim. Bu, ilk növbədə bayaq dediyim kimi elmi praktikə tətbiqi mənasında məhkəmə ekspertizasının maddi texniki bazasının genişləndirilməsi barədə çox qısa şəkildə məlumat vermək istəyirəm. Çünki bayaq dediyim kimi məhkəmə ekspertizası və kriminalistika hüquq sahəsində ən çox bugünkü mütərəqqi ideyaların tətbiqi, digər elmlərin nailiyyətlərinin istifadə edildiyi bir sahədir. Mən onu qeyd etmək istəyirəm ki, Azərbaycanın bugünkü iqtisadi inkişafı birbaşa bizim Məhkəmə Ekspertizası Mərkəzində də açıq-aşkar hiss olunmaqdadır. Mən tam əminliklə deyə bilərəm ki, bugün Azərbaycan Məhkəmə Ekspertizası Mərkəzi dünya standartlarına cavab verən maddi texniki baza ilə təchiz olmuşdur və bu maddi texniki baza dünyanın aparıcı şirkətlərinin istehsal etdiyi analitik və instrumental avadanlıqlar vasitəsilə avadanlıqlarla biz təchiz edilmişik. Bu avadanlıqların bazanın təşkil etməsinin əsas məqsədi və nail olduğumuz əsas məqsəd Məhkəmə ekspertizası sahəsində həm elmi tədqiqatların və eyni zamanda hüquq mühafizə orqanlarının tələbatını ödəmək məqsədi daşıyır və biz buna demək olar ki, nail oluruz. Məhkəmə ekspertizası kadrların hazırlanması bizim qarşıya qoyduğumuz prioritet istiqamətlərdən biridir. Onu qeyd edim ki, Azərbaycanda böyük dövlətlərdən fərqli olaraq məhkəmə eksperti hazırlayan ixtisaslaşdırılmış müəssisə yoxdur. Lakin bu təcrübə bizdə var
ve biz bunu müxtəlif yollardan ve xüsusən də məhkəmə ekspert kadrlarının hazırlanması için nümunəvi proqramları hazırlamaqla ve ekspert kadrlarının diğer xarici ölkələrə təcrübə mübadiləsi məqsədində göndərməklə nail oluruq. Mən kadrların həm elmin, həm praktikanın inkişafındakı rolu hesab edirəm ki, burada hər birimiz başa düşür. Ona görə də kadrların hazırlanması təbii ki, bizim ən prioritet istiqamətlərimizdən biridir. Və nəhayət, hüquq elmi bayağı hörmətli Amir müəllim bu barədə çox ətraflı məlumat verdi ki, bugünkü qloballaşma şəraitində təcrid şəkildə heç bir yerim, heç bir ölkə və heç bir yerim və xüsusən də hüquq elmi inkişaf etmək imkanında deyil. Bu mənada Məhkəmə Ekspertizası Mərkəzinin beynəlxalq əlaqələri də kifayət qədər hesab edirəm ki, bugün tələblərinə cavab verən səviyyədədir və bu səviyyə həm Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin bağladığı beynəlxalq sazişlər və bu beynəlxalq sazişlər çərçivəsində məhkəmə ekspertizasının məhkəmə ekspert məsələləri ilə əlaqələr haqqında bağlanan sazişlərdir. Bu sazişlərin də bəhrəsini biz görürük, birgə seminarlar keçirdik, biz təcrübə mübadilələri aparıq və s. Yollardan istifadə edib məhkəmə ekspertizası elmini və məhkəmə ekspertizasını inkişaf elətdirik. Sonda mən hörmətli konferansın iştirakçılarına bir daha konferansın bütün iştirakçılarına öz minnətdarlığımı bildirir və ümid edirəm ki, bu konferans Azərbaycanda hüquq elminin inkişafında yeni bir mərhələnin başlanacağı olacaq. Çox sağ olun, diqqətiniz. Hürmetli Fuat Cevadov'a çok teşekkür ediyoruz. Şimdi Türkiye Respublikası Ali Mahkemesi'nin hakimi Uğur Sayın Bey'i davet ediyoruz. Sayın Bakü Devlet Üniversitesi Rektörü, Azerbaycan Devlet Yetkilileri, Sayın Kafkas Üniversitesi Rektörü, Azerbaycan Cumhuriyeti'nin Yüksek Mahkeme Başkan ve üyeleri, ülkemizden, Azerbaycan'dan ve dost ülkelerden katılan öğretim üyeleri, rektörler, sayın konuklar, hepinizi saygıyla selamlıyorum. Türkiye Cumhuriyeti'nin Yüksek Mahkemesi olan Yargıtay üyesi olarak düzenlenen uluslararası konferansa davetli olarak katılıyorum. Azerbaycanlı kardeşlerimizin ülkesinde bulunmaktan onur duyuyorum. İlk kez geldiğim Bakü şehrinde kendimi yabancı hissetmedim. Azerbaycan ile Türkiye Cumhuriyeti Devleti'nin çok eskilere dayanan tarih birlikteliği olduğunu hepimiz biliyoruz. Türkiye Cumhuriyeti'nin milli lideri Mustafa Kemal Atatürk ve Azerbaycan Cumhuriyeti'nin milli lideri Haydar Aliyev'i ve ismini anamadığım kahraman insanları saygı ve rahmetle anıyorum. Her iki lider de iki devletin tek bir millet olduğunu kabul etmişlerdir. Buna ben de yürekten katılıyorum. Ülkemizin uluslararası arenada geçmişte ve günümüzde karşılaştığı sorunlar benzer niteliktedir, ortaktır. Zaman, dayanışma zamanıdır. İki ülke arasındaki kalp birlikteliği her zaman devam etmelidir. Genç nesillerimiz de bunun farkında olup geliştirip kuvvetlendirmelidirler. Hukuk alanında çok geniş katılımlı olarak düzenlenen bu konferansın fikir alışverişi yönünden çok faydalı olacağına eminim. Bu toplantıların hukuk dışındaki bilim, teknik alanlarında da gerçekleştirilmesini umuyorum, diliyorum. Türkiye Cumhuriyeti'nin 700 yıllık imparatorluk, 90 yıla yakın Cumhuriyet döneminden edinilen tecrübeleri ve birikimleri vardır. Ülkemizin yetiştirdiği çok güçlü öğretim üyeleri, bilim adamları ve uygulayıcıları tarafından burada sizlere aktarılacağına inanıyorum, paylaşılacağını eminim. Bu toplantıyı düzenleyen, emeği geçenlere, üniversite rektörlerimize, TİKA'ya, öğretim üyesi arkadaşlarımıza teşekkür eder, selam ve sevgilerimi sunarım.
Uğur Sayın Bey'e çok teşekkür ediyoruz.